Nəşid haramdır sual veribdi burada. Əlbəttə ki, haramdır. Günümüzdəki nəşidlərə baxsan, musiqidir yəni. Yəni ya musiqiyə getdin qulaq asdın, ya da nəşidlərə qulaq asdın. Sadəcə subhanallah, şeytan bəzi müsəlmanları nə ilə aldadır? Nəşidlə. Yəni musiqi qulaq asmaq istəyir, asa bilmir. Ortaya nəşidi qoyur və adını da qoyur dini nəşid. Dini nəşid yoxdur. Yəni Allah Rəsulu sallallahu əleyhi və səlləm insanları nəşidlə İslama dəvət eləməyib, Quranla dəvət eləyibdi. Nəşidlə dəvət eləməyib, Quranla dəvət eləyibdi. Ey o nəşidə qulaq asanlar, nəşidlə video paylaşanlar. Allah Rəsulu sallallahu əleyhi və səlləm Quranla dəvət eləyib insanlar, nəşidlə yox. Nəşid sufilərin dəvət metodudur. Sufiləri də tanıyırsınız, bilirsiniz kimdir. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm nə də ondan sonra gələn sələflər insanları nəşidlə İslama dəvət eləməyibdi. Lazım deyil, o nəşidlə ki dəvət edirsən, elə dəvət lazım deyil. Baxırsan video paylaşır, dini video, dinə dəvət eləyir. Arxa fonda nə qoyur? Nəşid qoyur. Like yığmaq üçün, baxış yığmaq üçün, video cəlb eləsin. Subhanallah, ona görə də nəşid haramdır, bəli. Sadəcə yenə deyirəm, şeytan bir çox müsəlmanları günümüzdə nəşidlə aldadır. Musiqiyə birbaşa aparıb sala bilmir, ortaya nə edir? Nəşidi qoyur. Deyir, nəşidə qulaq asırsan da burada nə var ki? İçində dini sözlər falan. Ona görə də haramdır, bəli, nəşid. Ya yenə deyirəm, günümüzdə ya da musiqiyə qulaq asdın, ya da nəşidə qulaq asın. Hökmü eynidir yəni. Sadəcə müsəlmanları şeytan yenə deyirəm, nəşidlə, bəzəni nəşidlə aldadır, vəsvəsə verir. Yəni musiqiyə gedib qulaq asa bilmir, asmaq istəyir bəlkə də qulaq asa bilmir, nəşidə qulaq asır, nəşidən onu əvəzləyir də, belə deyim. Subhanallah.